Salam, bugün bir qrup ehtiyatda olan hərbi qulluqçu Prezident İlham Əliyevin fərmanına əsasən onlara düşən evi ala bilmədiklərinə görə Maliyyə Nazirliyi önündə etiraz aksiyası keçiriblər. Mən əgər bugün qüsurlu kimi evlə təmin olunmuramsa, bir çox təminatlardan kənarda qalmışamsa, demək ki, onda sabah əgər Prezidentimiz səfərbərlik elan eləyərsə, məni qüsurlu kimi onda çağırmasınlar. Bugün bir qrup ehtiyatda olan hərbi qulluqçu Maliyyə Nazirliyinin önündə aksiya keçirib. Onlar bildiriblər ki, Prezident İlham Əliyevin fərmanına əsasən onlara düşən evi ala bilmirlər. Səbəb kimi onların xidmət dövründə buraxdıqları qüsurlar göstərilir. Etiraz edənlər hərbi qulluqçuların sosial müdafiəsinin yaxşılaşdırılması üzrə Dövlət Komissiyasının sədri Maliyyə Naziri Samir Şərifovdan onları qəbul etməsini və problemlərini ölkə başçısına çatdırmalarını xahiş ediblər. Nazirliyin ehtiyatda olan zabitiyəm. Mənzil məsələsi ilə bağlı bizim məsələmiz ləngiyir. Biz də Müdafiə Nazirliyindən, dövlət rəhbərliyindən xahiş edirik ki, bizim mənzil məsələmizin həllinə baxılsın. Nə vaxtdan ev növbəsinə durmuş? Ev növbəsindən durmaq dəyəndəşəsində 20 il var. Prezidentin sərəncəmi var, 20 il xidmət etmiş sabitlərin mənzillə təmin olması haqqında. Biz 92-ci ildən Sağlı Qüvvələ xidmət edənlərik, o vaxtdan da növbədir yəni. Prezidentin 7 il bundan öncə verdiyi fərmanın gecikdirilməsidir, yəni təminatın düzgün təşkil olunmamasıdır. Mən şəxsən sədərək döyüş bölgəsində olarkən əsgər posta yatdığına görə əsgərə bir şillə vurmuşam, məhkəməm olubdur, indi onu mənə qüsur kimi göstərirlər. Hal-hazırda ehtiyata buraxılmama boyun fəqərəsində qirica, bel fəqərəsində protruziya, bu məndə bu problemlər, xəstəlik ola-ola məni xəbərim olmadan, xidməti uyğunsuzluqla ehtiyata buraxıblar. Xəbərim olmamağını da mən 15-20 gün öncə Müdafiə Nazirliyi kadrla idarə rəisinin qəbulunda oldum və onun yanında sənədi gətirdilər, orada mən sübut elədim ki, sənədlərin hazırlanmasına saxtakarlığa yol verilibdir. İndi bura bizim gəlməkdə əsas məqsədimiz o fərmanda göstərilən qüsur məsələsinə, qüsur sözünə bir aydınlıq gətirsinlər. Qüsur nədir? Mən əgər bugün qüsurlu kimi evlə təmin olunmuramsa, bir çox təminatlardan kənarda qalmışamsa, demək ki, onda sabah əgər Prezidentimiz səfərbərlik elan eləyərsə, məni qüsurlu kimi onda çağırmasınlar. Bu bir. İkincisi, ev mənim öz haqqım deyil, ev mənim ailəmin haqqıdır. Yaxşı, mən qüsur eləmişəmsə, mən əsgər posta yatdığına görə vurmuşamsa, mənə orada cəza tətbiq olunub, bir il şərti məhkum olunmuşam, mən öz cəzamı çəkmişəm. Bəs mənim ailəmi kimin haqqıdır ki, ailəmi cəzalandırsın? Ailəmin haqqı olan evi verməsi. Xahiş eləyirik, burada bir qismi gəlibdir, çoxsu rayonda da gələ bilmir. İşini, gücünü, imkansızlıq. Bugün bizim bura gəlməkdən məqsədimiz Maliyyə Nazirinin qəbuluna deyil, Prezidentin təyin elədiyi mənzil komissiyasının sədrinin qəbuluna düşməkdir. Ki o bizi qəbul eləsin, Prezident necə təyin edibdir bu məsələnin həlli üçün, məsələnin həlli üçün lazımı tədbirləri görsün. Bir neçə gün bundan öncə mətbuatda jurnalist Teymur Kərimovun barəsində 2018-ci ilin avqustunda yol patrul xidməti əməkdaşlarını videoya çəkdiyinə görə cinayət işi açılması və onun məhkəməyə verilməsi barədə xəbərlər yayıldı. Bugün keçirilən məhkəmə prosesində isə məlum oldu ki, sən demə jurnalisti məhkəməyə yol polisi deyil, Səhiyyə Nazirliyi verib. Bir neçə gün bundan öncə mətbuatda jurnalist Teymur Kərimovun barəsində 2018-ci ilin avqustunda yol patrul xidməti əməkdaşlarını videoya çəkdiyinə görə cinayət işi açılması və onun məhkəməyə verilməsi barədə xəbər yayıldı. Bu məsələdən xəbərsiz olan jurnalist Nəsimi rayon məhkəməsinə müraciət etdiyində məlum olub ki, sən demə onu məhkəməyə dövlət yol polisi deyil, Səhiyyə Naziri Oqtay Şirəliyev verib. Səbəbi isə onun Səhiyyə Nazirliyi önündə keçirdiyi aksiya zamanı Oqtay Şirəliyev haqqında dediyi sözlər göstərilir. Öncə belə bir informasiya gəldi ki, yol polisi verib, sonra gəldik, bu da məlum oldu ki, yox, sən demə Səhiyyə Nazirliyi veribdi, Səhiyyə Nazirliyi verib mənim məhkəməyə və 147.2-ci maddəsində böhtan və ağır nəticələrə səbəb olduqda maddəsində mənim məhkəməyə veriblər. Bax, bu gördüyünüz kağızdakı ittiham qaydasının heç birinlə razı deyiləm və biz bu ittihamın ləğv olunmasından bağlı birinci məktub verəcəyik bura, etiraz edəcəyik. İkinci olaraq da lap belə qəbul olunarsa, mən bununla bağlı kifayət qədərində olan sübutları, video sübutları, saytların yazdığı sübutları mən təqdim etməyə hazıram. Teymur Kərimov deyir ki, əgər Səhiyyə Naziri Oqtay Şirəliyev öz yerli həkimlərimizə güvənirsə, nəyə görə öz müalicəsini xaricdə alır?
Jurnalist ümid edir ki, məhkəmə bu məsələni ədalətli araşdıracaq və ərindəki sübutları üstəgəl ailə vəziyyətini nəzərə alaraq ədalətli qərar qəbul edəcək. Doktor Şirəlimin özü, əgər öz ölkə səhiyyəsində inanırsa, niyə görə bütün gün Avropada, Sveçrədədir? Gəlsin Azərbaycanda maruz olsun da, özünü öz həkimlərinə həval eləsin. Atatürk necə ölənə qədər öz həkimlərini özünə həval elədi? Can verənə qədər. Məhkəmədən ədalətli qərar gözləyirsiniz? Güman edirəm. Güman edirəm ki, məhkəmə də bu məsələləri nəzər salacaq. Mənim anamın xəstə olmağını, az yaşlı üç övladımın olmağını, anamın hər iki xəstəlikdən əziyyət çəkməyini, birinci qrup əlil olmağını nəzərə alıb, yəqin ki, ədalətli baxacaq. Həm də belə deyək, mən istəyirəm ki, yəni ən azından ədalətli olmasa belə, ən azından araşdırma ilə aparsın işi. Bugün Prezident İlham Əliyev Avropa Birliyinin Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvo Kların başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Bugün iyun 13-də Azərbaycan Prezidenti İlham Əliyev Avropa Birliyinin Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Tvoya Kların başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb, ancaq görüşün detalları hələlik açıqlanmayıb. Azərbaycan Avropa Birliyi ilə əsası 2009-cu ildə qoyulan Şərq tərəfdaşlığı proqramı çərçivəsində əməkdaşlıq edir. Şərq tərəfdaşlığı Avropa Birliyinin 6 qonşu ölkəsini əhatə edir. Bu Azərbaycan, Gürcüstan, Moldova, Ukrayna, Belarus və Ermənistan daxildir. İmadəddin Nəsiminin 650 ilə əlaqədar Beynəlxalq Astronomiya İttifaqı kiçik planetlərdən birinə onun adının verilməsi barədə qərar qəbul etdi. İmadəddin Nəsiminin 650 ili ilə əlaqədar Beynəlxalq Astronomiya İttifaqı kiçik planetlərdən birinə onun adının verilməsi barədə qərar qəbul edib. Bu vəsadəti Azərbaycan astronomu Beynəlxalq Astronomiya İttifaqının üzvü Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının baş elmi işçisi Əyyub Quliyev qaldırıb. Bu barədə məlumatı bugün iyunun 3-də Azərbaycan Milli Elmlər Akademiyasının saytı dərc edib. Nəsimi planetinin kataloq nömrəsi 32939, hərəkət zonası isə Mars və Yupiter planetləri arasındakı asteroid qurşağıdır. Bu planeti 1995-ci ilin oktyabrın 24-də Çexiya astronomları Plet rəsədxanasında aşkar ediblər və uzun müddət 1995-12 şərti adı daşıyıb. İndiyədək o, dünyanın müxtəlif rəsədxanalarında 807 dəfə müşahidə olunub. Bir müddət öncə səhhətindəki problemlərə görə Türkiyəyə gedən Azərbaycanın keçmiş Daxili İşlər Naziri İskəndər Həmidovun vəziyyəti pisləşdi. Həkimlər onun onurğasında və böyrəyində şişlər aşkar ediblər. İskəndər Həmidovun səhhəti ağırlaşdı. İskəndər Həmidovun köməkçisi bu barədə keçmiş nazirin şəxsi Facebook profilində məlumat verib. Adı açıqlanmayan köməkçi bildirib ki, İskəndər Həmidovun böyrəklərində və onurğasında şiş var. Bu səbəbdən də onun əməliyyat olunması təxirə salınıb. Ürəyindən əməliyyat olunması üçün xaricə aparılan İskəndər Həmidovun böyrəyində keratinin yüksək olduğu aşkarlandığı üçün əməliyyat həyatına ciddi təhlükə hesab edildiyindən həkimlər əməliyyatı qəti şəkildə mümkünsüz hesab edib. Aparılan müayinələr nəticəsində məlum olub ki, İskəndər bəyin sağ böyrəyində 4, sol böyrəyində isə 3 şiş var. Bununla yanaşı, onurğasında da şiş aşkar edilib. Bütün bunları nəzərə almaqla əməliyyat ertələnib və günlərlə ağır durumda olan İskəndər Həmidovun səhhətinin müəyyən qədər toparlanması üçün çalışılıb. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin səhhəti yaxşılaşıb. Həkimlərin sözlərinə görə sabiq icra başçısının həyat qabiliyyəti 95% bərpa olub. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin sağlamlıq durumu haqda yeni məlumatlar yayılıb. Məlumata görə, ötən ilin 3 iyununda sui-qəsd nəticəsində başından aldığı zərbə nəticəsində ağır xəsarət alan keçmiş başçının sağlıq durumu tamam normallaşıb və istər yaddaşı, istər həyatı qabiliyyəti 95% bərpa olunub. Bildirilir ki, ötən il Türkiyədən olan məşhur həkimlər onun sağlamlığını bərpa etməsi üçün bir illik müddət təyin etmələrinə baxmayaraq, Elmar Vəliyev bu prosesi bir ay tez, yəni 11 aya bərpa edib. Məlumatda bildirilir ki, yaxın günlərdə təkrar Türkiyədə müayinələrdən keçəndən sonra Elmar Vəliyevin tamamilə sağaldığı barədə cəmiyyətə müfəssəl informasiya veriləcək. Hətta ola bilsin ki, keçmiş başçı iddiaların təsdiqi kimi hansısa media orqanına video müsahibə də versin.
Azal Boeing 737 MAX 8 təyyarələrinin alınması planlarından rəsmən imtina edib, qərarın bu təyyarələrin təhlükəsizliyi ilə bağlı olduğu deyilir. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Amerikanın Boeing korporasiyası ilə 10 Boeing 737 MAX 8 sərnişin təyyarəsinin alınmasına dair sövdələşməni ləğv etdiyi bildirilir. Bunu Azaldan da təsdiq ediblər. Qərarın bu təyyarənin təhlükəsizliyi ilə bağlı ortaya çıxan suallar üzündən verildiyi bildirilir. 2017-ci ilin aprelində Azərbaycan Silkway Airlines şirkəti və Boeing korporasiyası 10 ədəd Boeing 737 MAX 8 təyyarəsinin alqısı üzrə saziş imzalayıb. Sazişin ümumi dəyəri təxminən 1 milyard dollara bərabər olub. Təchizat 3 il ərzində edilməli idi. Məsələyə hələlik Boeing korporasiyasından münasibət almaq mümkün olmayıb. Azərbaycan hakimiyyətindən digər AŞPA deputatlarını ələ almaq üçün böyük məbləğdə rüşvət almaqda ittiham olunan İtaliyalı deputat Luca Valontinin məhkəməsi başlayıb. O, Azərbaycandan 2,3 milyon avro almaqda, bu məbləği 2013-cü ilin yanvarında Azərbaycanda siyasi məhbuslar haqda məruzənin qəbul edilməməsi məqsədi ilə bir sıra AŞPA deputatlarının cəlb edilməsinə yönəltməkdə ittiham olunur. Milanın Ədalət Sarayında iyunun 3-də yerli vaxtla saat 9-da Avropa Şurasının Hüquq Məsələləri və İnsan Hüquqları üzrə Parlament Komitəsinin keçmiş sədri Luca Valontinin işi üzrə məhkəmə prosesi başlayıb. Məlumata görə, o, Azərbaycan hakimiyyətindən digər AŞPA deputatlarını ələ almaq üçün böyük məbləğdə rüşvət almaqda ittiham olunur. Məlumatlı mənbələrdən daxil olan məlumata görə, məhkəmə prosesində ittiham tərəflərindən ekspert kimi Azərbaycan-Avropa İttifaqındakı nümayəndəliyin keçmiş rəhbəri Avropa Şurasında daimi nümayəndə Arif Məmmədov iştirak edib. Təhlükəsizlik məqsədi ilə o, İtaliya hüquq mühafizə orqanları tərəfindən gücləndirilmiş mühafizə ilə təmin edilib. Ümumilikdə məhkəmənin, xüsusən Valontinin özünün ətrafında misli görünməmiş təhlükəsizlik tədbirləri görülüb. İtaliyalı deputat Luca Valonti beynəlxalq kürü diplomatiyası qalmaqalının beynəlxalq Avropa sabitlik təşəbbüsü GHT araşdırmasının figurantıdır. O, Azərbaycandan 2,3 milyon avro almaqda, bu məbləği 2013-cü ilin yanvarında Azərbaycanda siyasi məhbuslar haqda məruzənin qəbul edilməməsi məqsədi ilə bir sıra AŞPA deputatlarının cəlb edilməsinə yönəltməkdə ittiham olunur. 2016-cı ildə Milan prokurorluğu Valontiyə qarşı ittiham irəli sürərək araşdırmaya başlayıb. Bax belə, bugünlük bizdən bu qədər. Hər gün ölkə gündəmində və dünyada baş verən hadisələrdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olun və kanalda gedən verilişlər, xəbərlər barədə daha çox insanın xəbər tutması üçün paylaşın. Hələlik!